Hoş gördük aziz izleyicilerimiz. Ben Azer Esret. Dünen Mart'ın 12'sinde Baş Devlet Yol Polisi İdaresi'ne bir müracaat ünvanlamıştım. Daha doğrusu bir video hazırlamıştım ki e-hizmet saytında cerime protokollarında deməli inzibati xətanın törədilməsiyle bağlı protokolda şəkillər görünmür. Ve sağ olsunlar elə dünən operativ şəkildə Baş Dövlət Yol Polisi İdarəsindən əlaqə saxladılar. Kamran Əliyev şəxsən zəng elədi və Baş Dövlət Yol Polisi İdarəsinin rəisi çox hörmətli General Zeynalovun adından qeyd elədi ki, bu problemi mütləq yoluna qoyacaqlar. Yəni, əlbəttə ki, bizim də məqsədimiz o idi ki, problem aradan qaldırılsın. Sağ olsunlar. İndi bugün artıq mən həmin sayta daxil oluram və görürəm ki, qısa bir şəkildə, çox operativ şəkildə problem həllini tapıb. İndi sizə onu göstərirəm. Bax, bu protokollardır, iki protokoldur. Əvvəl belə açanda protokolda məlumatlar olurdu, lakin şəkillər görünmürdü. İndi isə göründüyü kimi şəkillər əlavə edilib. Texniki problem varmış, yeri gəlmişkən onu da mənə dedilər və həmin texniki problem aradan qaldırılıb. Yəni, mənim şübhələrimə bir növ son qoymuş oldular. Əlbəttə ki, buna görə cənab Ramiz Zeynalov başda olmaqla Baş Dövlət Yol Polisi İdarəsinə təşəkkür edirəm, Kamran müəllimə təşəkkür edirəm. Eyni zamanda problemi diqqətə alıb operativ şəkildə həll edən hər kəsə təşəkkür edirəm. Bax, dövlətin işləməsi belə olmalıdır. Təqdir edirəm bu cür yanaşmanı. Həqiqətən də bəzən olur, bəzi dövlət qurumları ilə bağlı hansısa tənqidi fikirlərimizi səsləndiririk. Adamlar bizi qara siyahlara salırlar, haqqımızda şər böhtan yaymaqla məşğul olurlar. Amma Baş Dövlət Yol Polisi İdarəsi ilə bağlı belə hallara heç vaxt rast gəlməmişik. Hansısa bir tənqidi səsləndirdiyimiz zaman dərhal diqqətə alıblar, dərhal da həlli üçün tədbirlər görüblər. Göründüyü kimi mən dünənləri bu məsələni qaldırmışdım, bugün artıq həllini tapıb. Yəni, biz nə istəyirik? Biz vətəndaş olaraq istəyirik ki, dövlətimizin bütün strukturları bu cür işləsinlər. Vətəndaşın müraciətinə bu cür operativ və müsbət reaksiya versinlər. Cənab Prezident bugünlərdə Milli Məclisin ilk iclasında da çıxışında qeyd elədi ki, bəzən müraciətlər ünvanına çatmır, yaxud da ki, bəzi adamlar həmin müraciətləri gizlədirlər, ictimai nəzarət yetərincə olmur. Niyə? Çünki müəyyən adamlar, müəyyən məmurlar öz işinə səhlənkar yanaşır. Baş Dövlət Yol Polisi İdarəsi isə göründüyü kimi operativ yanaşıb, nəzərə alıb, bizim konstruktiv tənqidimizi düşmənçilik kimi qəbul eləməyib, əksinə işin faydası üçün, işin keyfiyyətinin yüksəldilməsi üçün bundan istifadə edib. Əlbəttə ki, biz bir daha qeyd edirəm, başda Cənab General Ramiz Zeynalov olmaqla Baş Dövlət Yol Polisi İdarəsinə öz təşəkkürümüzü bildiririk. Sağ olsunlar ki, bu cür operativ işləyiblər. Mən Azər Əsrət bu problemi işıqlandırdım və nəticə olduğuna görə bir daha minnətdaram. Çox sağ olun.